İslam dininin əsaslarından biri etiqaddır, əqaiddir, biri əxlaqdır, biri isə əhkamdır. Bu, İslam dininin əsas sütunlarından hesab olur. Etiqad odur ki, insan Allahı düzgün tanıya və ona düzgün ibadət eləyə. Etiqadı düzgün olmalıdır. İkinci, əxlaqdır, mənəviyyatdır, üçüncü isə əhkamdır. Bu, İslam dininin əsas sütunlarını daşıyır. Biz bu üç xətt ki var, əqaid, əhkam və əxlaq, İslamın sütunu olduğu halda buna əməl etdikdə insan ubudiyyətə yetişir, yəni əsl bəndəçiliyə çatır. Əgər bir nəfər etiqadı düz ola, amma İslamın şəriətinə əməl eləməyə, bir nəfər əxlaqlı ola, amma məsələn etiqadı düz olmaya, bunlar hamısı naqis olar. Yəni, insanın dini kamil olmaz. Əgər istəyək ki, həqiqi ubudiyyətə bəndəçilik, Allaha bəndə olaq, bu bəndə olmaq üçün bu üç şey bizdən üçəni mühümdir. Bəndəçiliyin özünün də xüsusiyyətləri var, sifəti var. Gərək insan Allaha bəndə olmaq üçün bəzi xüsusiyyətləri, sifətləri özündə cəm eləsin. O sifətlərdən biri budur ki, insan həqiqi bəndə gərək şakir ola, şükür eləyən ola. Allahı hər halda Allaha həmd və səna eləyə, şükür eləyə. İstər bu şükür dildə olsun, istər bu şükür qəlbən olsun. Yəni, Allah bəndəsi, ubudiyyət yolu tutan, Allaha ibadət eləyən şəxsin həmişə gərək dilində olduğu kimi qəlbində də Allaha şükür etməyi bacarmalıdır. Çünki bu aləmdə hər nəyi bizə bəxş eləyibsə, aləmlərin Rəbbi, uca olan Allah bunları bizə əta eləyibdir. Elə insan var ki, görsən Allah ona nə qədər neymət verir, ancaq nankordur. Şükür etməyi bacarmır. Allah firavan neymətlər bəxş eləyibdir, ancaq elə nə zaman baxırsan giley güzar eləyir. Nə zaman baxırsan imkanın olmadığını iqrar eləyir. Bu nədir? Bu o zaman bəzən biz ki, öz Allahın bizə verdiyi neymətlərin müqabilində şükür edə bilmirik, nankorluq ki eləyirik, o neymət bəzən insanın əlindən alınır. Əgər mənim imkanım varsa, o mənim özümə görədir. Sənin imkanın var, sənin özünə görədir. Bəzilərdə var, birinin yanına çatanda başlayır ağlaşma qurmağa. Başlayır, ay imkan yoxdur, ay vəziyyət belədir, ay elədir. Əgər o həqiqət olmasa, bilkin bunun problemi var. Əgər həqiqət olmasa, bilkin Allahın qəzəbinə düçar ola bilərsən. Ona görə müminin Allah bəndəsinin xüsusiyyəti budur ki, həmişə şükr eləməli. İmkanın oldu da, olmadı da fərq eləməz. Heç kəsi bu aləmdə Allah Taala ac qoymayıbdır və qoymayacaqdır. Bütün yaratdıqlarının ruzisini bu gözəl mütəal Allah hər kəsin öz ruzisini öz yerində qərar veribdir. Ancaq bir ruzi ki var, onun ardınca özümüz getməliyik, zəhmət çəkməliyik, bu başqa bir mövzudur. İmam Səccad əleyhissalam da buyurur ki, Allah deyir bəndələrinə üç şey verib ki, əgər bəndələr öz arasında bunu bir-birinə versəydi, bir-birinin boynunda minnət qoyardılar. Vələ dəllə məxluqun məxluqan nəfsi. Deyir, əgər insanlar bir-birinə versə bu üç şeyi, minnət qoymuş olarlar, qətən mütləq şəkildə. Birinci, İmam Səccad əleyhissalam buyurur ki, duadır. Allah Taala bütün bəndələrinin üzünə dua qapılarını açıbdır. Deyir, məndən istəyin.
Hər nə hacətiniz var, çətinliyiniz var, probleminiz var, Allah Teala buyurur ki, məndən istə ki. Yol açan odur, yolu nuraniyyətləşdirən odur, çıxılmaz vəziyyətdə insana qapı açan mütəal Allahdır. İmam buyurur ki, birisi budur ki, dua eləmək. Birisi dua eləməkdir. Harda olursan ol, Allahı çağır ki. Öz ehtiyacını, öz problemini Allahdan istə ki. Bu deyir, ən böyük neymətlərdəndir. Görmüsən, ancaq bu bəndədə olsa, bəndə bəndiyə versə neyniyər? İnsana minnət qoyar. Görürsən, bir vəzifəli şəxsdir. Onun qəbuluna düşmək üçün neynisən? Neçə günlərlə növbə alırsan, nə bilim, vaxt alırsan ki, onun qəbuluna düşəsən. Vəzifə adamı. Aylarla gözləyənlər olur. Ancaq nədir? Bəndənin müqabilində bəndiyə elədiyi xeyr əməl nədir? Minnətdir. Amma Allah Taalanı hər yerdə çağırırsan səni eşidir. İstədiyin yerdə Allahı dua elə çağır, Allah sənin səsini eşidir. İmam Səccad əleyhissalam buyurur ki, biri duadır. İstənilən an, gecə qalxırsan, dua eləyirsən, Allah səni eşidir. Gündüz dua eləyirsən, Allah səni eşidir. Çətinliyə düşürsən, rahatçılıq vaxtı, hər zaman Allahı çağır, Allah sənə cavab verir. Özü buyurur ki, mən sizə şax damarınızdan yaxınam. Siz dua edin, mən qəbul edeyim. İstər insanın adi həyatımızda olsun, istər də ziyarət olsun. Ziyarətdə də belədir. Əgər imam bizi qəbul eləməsə, məsələn, Kərbala ziyarətinə getmək istəyən, Məşəd ziyarətinə, orada elə deyil ki, nə mən çantamı attım, belimə durum, gedim Kərbaliyə, gedim Məşədə. Əgər imamın izni olmasa, heç yana gedə bilməzsən. İmam çağırmasa, heç bir ziyarətə getmək olmaz. O düşün, dəvətdir. Onlar dəvət eləyir. O dəvətin nəticəsində biz gedib o ziyarətləri eləyə bilirik. Hətta iftitah duası var. Məfatihül Cinanda mübarək Ramazan ayında çox oxunan bir duadır. Böyük ustadlar da bunu tövsiyə edir ki, mübarək Ramazan ayında bu duanı oxuyasız əsr vaxtı. Gün batana yaxın vaxtda oxunmağı daha fəzilətlidir. Orada bir cümlə buyurulur ki, buyurulur Allahümmə əzintəli fi duaik. İlahi, sənə dua eləməkdə mənə izin ver ki, duanın özü də ibadətdir. Peyğəmbər İslam buyurur ki, dua ibadətin, dua ibadətdir. İftitah duasında da buyurur ki, ilahi mənə izin ver ki, sənə dua elə bilim, səni çağıra bilim. Həqiqət belədir. Əgər bir nəfər əlini açıb dua elə bilirsə, bilsin ki, orada Allahın izni var. Allah izin verməyibsə, biz nə bir münacat oxuya bilərik, nə bir dua oxuya bilərik, nə də əlimizi açıb heç öz dilimizdə dua elə bilmərik. Bəzilərini görsən, namazı qılır, qaçıb gedir. Tofiq tapıb dua elə bilmir. Yəni, dua eləmək özü ibadətdir, dua münacatdır, Allahla danışmaqdır. Allahı çağırırsan, Allahdan hacətlərini istəyirsən, ona görə çalışıb gün ərzində bacardığımız dualardan oxumaq lazımdır, öz dilimizdə Allahla münacat eləmək lazımdır. Əgər bu tofiqat varsa, bil ki, Allah sənə izin veribdir dua oxumağın üçün. Görsən, bəzən insan istəyirsən ki, qalxıb bir kürkət gecə namazı qılarsan, tofiq tapa bilmirsən. Niyə tapa bilmirsən? Gəri Allahın izni ola. Allah izin verə. Düzü səbəblər var, bəzən səbəblər olur ki, o səbəblərə görə insan qalxıb o namazı qıla bilmir. Ancaq istəyəsən ki, tofiq tapasan, münacat eləmək lazımdır. Allahdan istəmək lazımdır. Allahdan istədiyimiz an o bizə tofiqatı verər. Ona görə bu duada deyir, Allahümmə əzintəli fi duaik. İlahi, mənə dua eləmək izni ver ki, insanlar var ki, onlar illərlə ağızlarını açıb dua elə bilmirlər. İllərlə. Cəmiyyətimizdə nə qədər belə insanlarla rast gələ bilərik. İllərlə duadan uzaq düşürlər.
Qur'an-ı Kerimdə ayədə Allah Teala buyurur: "Və mə bikum hasenətin fəminəllah." Hər nə yaxşılıq var Allahdandır sizə. Hər nə yaxşılıq gəlir Allahdandır. Allah izin verməsə o yaxşılığı eləyə bilmərik. Allah izin verməsə biz məscidə gələ bilmərik. Allah izin verə bilməsə biz namaz səhvində dayana bilmərik. Allah izin verməsə biz dua eləyə bilmərik. Hər biri Allahın izninlə baş verir ki, necə Qur'an buyurur: "Və mə bikum həsənətin fəminəllah." Hər nə yaxşılıq var sizə Allahdandır. Buyurur, lakin bir nəfər abid bir hacəti var idi, çoxlu dua eləyirdi. Nə qədər dua elədi, onun duası müstəcəb olmurdu. Şeytan insan cildində buna başladı vəsvəsə verməyə ki, sən Allaha nə qədər dua eləyirsən, münacat eləyirsən, Allah sənin səsini eşitmir. Duan qəbul deyil. Bu şeytanın vəsvəsəsinə bir an uydu, bunun beynini qarışdırdı. Biraz keçdi, Allah Teala bir mələyin vasitəsindən abidə xəbər göndərdi. Buyurdu ki, mələk insan cildində bunun qarşısında dayandı, dedi: "Bəs sən həmişə çoxlu dua eləyirdin, Allaha münacat eləyirdin, amma indi görürəm duadan əl götürmüsən." Dedi: "Nə qədər dua elədim, Allah mənim səsimi eşitmədi." Buyurdu ki, Allah ki sənin səsini eşidib sənə o tofiqi vermişdi ki, sən dua eləməyi bacarasan. Dua eləmək tofiqatını vermişdi. O izni Allah sənə vermişdi. Sənin səsindən xoşu gəlirdi. Hədisdə var ki, bəzən insan dua eləyir, Allah onun hacətini gec verir. Allah onun səsindən xoşu gəlir. Mələklərə deyər ki, İmam Sadiq əleyhissalamdan olmalıdır hədis deyir, mələklərə deyər ki, hələ dayanın. Qoyun biraz da çox istəsin. Bu bəndəmin duasını, ibadətindən xoşum gəlir. Deyir, amma bir dəstədə var ki, Allah o ağzını açan kimi duasını qəbul eləyər. Mələklər xitab eləyər ki, ya Rəbbəl aləmin, bu bəndə ki, sənin xoşun gəldiyi bəndənin hacətini uzadırsan, ancaq xoşun gəlməyənin hacətini tez yerinə yetirirsən. Deyir ki, onun səsindən xoşun gəlmir. Səsindən xoşun gəlmir. İmam Səccad əleyhissalam buyurdu ki, üç şey ki, Allah insana bəxş eləyib, bəndə bəndiyə versə minnət qoyar, buyurur, ikinci tövbədir. Baxın, Allahın huzurunda, Allahın qarşısında nə qədər günah eləyirik, nə qədər xətalara yol veririk, səhvlərə yol veririk. Amma bir dəfə ixlasla əlimizi açıb, əstəğfirullah deyəndə Allah bəndəsinə ləbbeyk deyir. Bir dəfə əlimizi açıb tövbə eləyəndə Allah bəndəsini özünə dost qərar verir. Görün, nə qədər rəhimli, mərhəmətli, gözəl Allahımız var. Amma biri-birinə qarşı bir pislik eləsin, onu bağışlamaqda çox çətinlik çəkir. İmam Səccad əleyhissalam ona görə deyir ki, əgər Allah ki insana üç şey veribdir, bəndə bəndiyə versə boynuna minnət qoyar, biri də tövbədir. Biri-birinin qarşısında biri-birini bağışlaya bilmir. Ancaq Allah gör, hər gün bizim nə qədər günahlarımızı əhv eləyir. Nə qədər günahlarımızın üstündən keçir. Tövbələrimizi qəbul eləyir. Qur'an-ı Kerimdə Allah Teala buyurur ki, Ulaikə yubəddullah səyyətihim həsənə. Deyir ki, Allah bəhanə gəzir. Bizim pisliklərimizi əvəzləşdirsin. Bu qədər günah eləyirik. Böyük günah, kiçik günah, hamısı bir-birinə qarışır. Bir dənə tövbə eləyəndə ixlasla Allah tamam bu günahları əhv eləyir. Hətta hədis var, deyir ki, bu günahları savaba çevirir. Əgər bir insan bir ömür günah eləyib, bir dəfə ixlasla tövbə eləyirsə, Allah buyurur ki, yubəddulullah səyyətihim həsənə. Allah deyir, tamam pisliklərinizi həsənə ilə əvəzləşdirir, yaxşılıqla əvəzləşdirir. İkinci tövbədir. İnsan insana bağışlasa, hardasa minnət qoyacaqdır.
Üçüncü İmam Səccad əleyhissalam buyurur ki, üçüncü şükürdür. Allaha şükür eləməkdir. Bir az bir dəstədir ki, Allahın nemətlərinin müqabilində Allaha şükürdə daim dayanır. Az bir dəstədir. Allah geniş nemətləri bəndələrə bəxş eləyir, ancaq insanlar bu nemətlərə göz yumur. Bu nemətlərin müqabilində şükür etməyi bacarmır. Quran buyurur ki, qəlilun min ibadiyə şəkur. Allah Taala şikayət eləyir öz bəndələrindən. Öz bəndələrindən şikayət eləyir. Deyir ki, az bir dəstədir bəndələrimdən, az bir insanlardır ki, şükür eləyirlər. Şikayət Allahın şikayətidir. Tək öz cismimizə nəzər saldıqda görürük ki, Allah bizə nə qədər nemətlər veribdir. İnsan bəzən xəstələnəndə o nemətlərin qədrini bilir. Həyatımızda, yaşayışımızda, aləmi maddi, hamısı Allahın nemətləri nə qədər istəyirsən insanın xidmətindədir. Amma bizim şükrümüz necədir? Şükür bəzən dildədir, elə deyəsən, əlhamdülillah, bəzən isə qəlbən şükürdür. İmam Kazım əleyhissalam buyurur ki, nemətin şükrü nemətin özündən daha üstündür. Deyir, salamatçılığın şükrü, bəzən deyir, salamatçılığın özündən daha üstündür. Salamatçılığın şükrü. Salamatçılıqdan daha üstündür. İnsan, ola bilər ki, Allah insana bir dənə nemət verər. Ruzi mi və yaxud bir sağlam can mı? Amma onun şükrü ondan daha üstündür. Nemətin ki, şükrünü yerinə yetirmədin, sənin əlindən çıxa bilər. Əlindən gedə bilər. Ancaq onun şükrünü ki, indi mübarək Ramazan aydı. Oruc tuturuq. Oruc bizə nədir? Allahın bir dənə nemətidir. Namaz nədir? Allahın nemətidir. Əgər bunun şükrünü yerinə yetirməsək, bəzən nemət əlimizdən gedir. İlahi, sənə şükürlər olsun ki, mənə tofiq verdin. Mən mübarək Ramazan ayında bir çox bəndələrim var ki, oruc tuta bilmir, amma mən oruc tuturam. Əgər bunu deməsən, bir də görərsən, o tofiqa sənin də əlindən gedir, mənim də əlindən. Ona görə İmam Kazım əleyhissalam buyurur ki, bəzən nemətin deyir, şükrü nemətdən daha üstündür. Bir çox nemətlər batini nemətlərdir, var zahiri nemətlər. Zahiri nemətlər odur ki, onu Allah bizə bəxş eləyib, gözlə görülür. Ancaq batini nemətlərin birisi də mübarək Ramazan ayıdır. Mübarək Ramazan ayı Allah Taala bizlərə mənəvi nemət olaraq veribdir. Və bu nemətdən dəyərli və gözəl şəkildə istifadə eləmək lazımdır. Əgər bu ay kin yetişər, sona yetişəndə peşmançılığını çəkərik. Hələ ki, mübarək Ramazan ayının əvvəlindəyik. Əvvəlində olduğumuz halda hər dəqiqamızın, hər saniyəmizin, hər saatimizin, hər günümüzün gərək qədrini bilək. Və Allaha şükür eləyək, Allahdan tofiq istəyək ki, bizə dua eləməyi, tövbə eləməyi, ona şükür eləməyin tofiqatını versin. Bu mənəvi ayda bu şeyləri çox etməli üçün ta axırında peşman olanlardan olmayaq. Onsuz da insan nə qədər yaxşı işlər görsə, nə qədər yaxşılıqlar görsək, ancaq axırımız nədir? Axırda peşmançılığımız yenə olacaq ki, kaş biraz da artıq ibadət eləyərdim. Kaş biraz da artıq şükür yerinə yetirərdim, tövbə yerinə yetirərdim. Ancaq əvvəlindəyik, bu ayın əvvəlindəyik və bu ayın əvvəlindən inşallah başlayıb yaxşı istifadələr edirik.